Salamat get ey Allah dostlarının bayramı. Ey Allah dostlarının bayramı. Əssalamu aleykə ya əkrəmə məshubin minəl avqat. Salam olsun, yəni salamat get. Ey ən gözəl vaxtlarım, ən gözəl anlarım, ən gözəl saniyələrim. Əssalamu aleykə ya xeyrə şəhrin fil əyyam. Salamat get, ey gün baxımından ayların ən xeyirlisi. Ya Aliyyu, ya Azim, ya Ğafuru, ya Rahim. Salamat get. Allahümme ədxil əla əhlil quburis surur. Allahümme əğni kullə fəqir. Salamat gedin ey Ramazan ayının gündəlik duaları. Salamat gedin ey səhər vaxtları. Ey o başdan oyandığım saatlar. Ey ibadət elədiyim vaxtlar. Adi günlərdə mən o vaxtlar oyanmıram, qəflət yuxusunda oluram. Bu ayda bu saatları təcrübə elədim. Salamat get ey iftar zamanları, ey iftar vaxtları. Salamat qalın ey bu zikr məclisləri. Ey İmam Hüseynin hər gündəlik zikri müsibəti. Subhaneke ya la ilahe illa ent el-gavs, el-gavs, xəllisna minən nar ya Rəbb. Salamat qal, salamat get ey Coşən Kəbir duası. Ya Həbibə mən la həbibə ləh. Ya Rəfiqə mən la rəfiqə ləh. Ya Ənisə mən la ənisə ləh. Ya əmanə mən la əmanə ləh. Ey dost olmayanların dostu. Ey aman olmayanların amanı. Ey munisi olmayanların munisi. Ey sevgilisi olmayanların istəklisi. Salamat get. Bikə ya Allah. İlahi bi Aliyin, bi Aliyin. İlahi bi Fatimətə, bi Fatimətə, bi Fatimə. Salamat qal ey ruhumu göylərə qaldıran ay. Ey məni dünyadan qoparıb cənnətə aparan ay. İlahi mən yaxşı bəndə olmasam da haqqım var da bu ayı sevməyə.